Pivot table'ımızın analyze bölməsində davam edirik. Baxacağıq filed item seçsin, calculate item bölməsinə. Bu nədir? Gəlin belə bir şey eləyək. Baxın. Satış edilən oyunların içərisindən janrları göndərdim və ümumi gəliri göndərdim və mənə burada bütün janrda olan, belə deyək, oyunlardan əldə olunan gəlirləri hesablayıb vermiş oldu. $1 milyon ilə. İndi nədir məsələ? Mənə lazımdır ki, bura bir fayl əlavə edeyim. Həmin fayl mənə hər zaman bu 3 janrın cəmini göstərsin. Yəni necə? Yəni burada yazılacaq bir ad, həmin bu üçünün cəmini göstərsin və növbəti əməliyyatlarında da hər zaman o 3 cəm mənim qarşımda olmuş olsun. Söhbət nədən gedir? Bunun üçün, bax, standartda value yox, value üzərinə daxil olsam, görəcəm calculate item enable'dır. Daxil oldum label'ın üzərinə və gəlib buradan calculate item bölməsini seçməliyəm. Aha, seçdim bu hissəni və qarşımda nisbətən bir öncəki izah etdiyimiz calculate fayda oxşayan bir menü açıldı. Burada məsələ nədir? Bizə lazımdır ki, bu üçünün cəmini versin. Gəlin bura bir ad qoyaq. Misal üçün, üçlü qoyaq. İngilizcə bir ad qoyduq. Formula bölməsində nə edəcəyik? Mənim bu triple deyə tanıtdığım item'a daxilində hər zaman hesablasın bu üçünün cəmi. Yəni necə? Fayl bölməsindən seçirəm janrı və janrın itemlarından gəlirəm deyirəm ki, action plus adventure plus fighting. Və OK deyəndə, baxın, triple deyə bir hissə əlavə elədi bura. Gəlin bu hissəni seçək, qaldıraq yuxarı. Baxın, triple deyə bir bölmə əlavə elədi və diqqətlə baxsam görərəm ki, bu üçünün cəmidir. Baxın, seçdim üçün və bu hissədə diqqətlə baxıram ki, 2437, burada da 2437 nəticəsini vermiş oldu və istənilən digər bütün əməliyyatlarımda artıq mənə hər zaman gəlib o triple bu üçünün bir yerdə cəmin vermiş olacaq. Çünki mən faktiki hər hansı bir calculate item yaratmışam və calculate item mənə hər zaman o 3 nəticənin, belə deyək də, 3 janrın cəmin vermiş olacaq. Baxın, gəldiyim istənilən əməliyyatda janrı buraya göndərən kimi triple deyə bir hissə gəlmiş olacaq. Növbəti hissədə analyze bölməsində solve order deyilən bir hissə var. Bu nədir? Bu hansı ki yaratdığımız calculate itemların bir neçə calculate item olarsa, onlardan hansının birinci hesablanmasını tənzimləyir. Yuxarı və aşağı deməklə hansının birinci hesablanmasını tənzimləyə bilərik. Delete deməklə isə həmin calculate item, baxın, triple deyə yaratdığım item'ı aradan qaldırmış olacaq. Sonuncu hissə burada list formulasıdır. List formulas hansı ki mənim yaratdığım bütün calculate file və calculate item'ların tərkib hissəsini göstərmiş olur. Gəlin bunu silək. Misal üçün, yenidən bir file və item yaradaq. Fayda olaraq, gəlin yenə də ümumi illik gəlirlərin, aylıq gəlirinin ortalamasını hesablayaq. Bayaq hesabladığımız kimi ili göndərdim bura və illər üzrə average desəm, dedik ki, bu bizə düzgün nəticə vermir. Nə etməliyəm? Buradan bir fayl yaratdım. Qoydum average, yazdım months. Ümumi summary-ni böldük. Neçə? 12-yə. OK. Bu gəldi mənə ümumi aylıq ortalamanı vermiş oldu. İndi gəldik nəyə? Bu oldu mənim nəyim? Bunu da buradan götürək. Bu oldu aylıq 1980-ci ildə aylıq ortalama gəlirim $0.95 milyon olub. Bir dənə də gəlin yaradaq item. Misal üçün, bu üçünün cəmi olsun elə. İllərdən burada bir sum yazaq. Sum year yazıram. 1980-in plus 81 plus 82-lərin cəmi vermiş olsun. Və gəlib sonuncu hissəyə əgər baxsam görərəm ki, sum year deyə bir hissə əlavə edib hər üçünün cəmi mənə göstərmiş oldu. Demək, bunları şərti olaraq yaratdıq və burada istədiyimiz əməliyyatları icra eləyə bilərik. Sadəcə məsələ nədir? Məsələ bizim burada list formulası göstərməyimizdir. Baxın, list formulası deyən kimi ayrıca bir sheet azdır. Və bu sheetdə bizə göstərdi ki, hansı ki, yaratdığım calculate file average months aldadır və hansı formulanı öz daxilində əks elətdirir. Yaratdığım calculate item hansı adlıdır və belə deyək, öz daxilində hansı formulanı əks elətdirir.